Salam, ben bu yeni rubrikada size yeni kitablar hakkında danışacağım. Aslında bizim bıraktığımız, nəşr elədiyimiz kitablar çoxdur. Yani ilə 400 kitabı nəşr edirik. Ama ben onların en yaxşıları hakkında size kısa məlumat vereceğim. İndi size hakkında danışdığım kitab bu Gürcü yazısıdır. Herhalde biz tez-tez qonşularımızın ədəbiyyatına müraciət edirik. Növbəti dəfədə yəqin ki, mən İran ədəbiyyatından, müasir İran ədəbiyyatından danışacağım. İndiki kitabı isə müasir Gürcü yazısıdır, Timur Babilyani. Bu roman Sovet dövründəki Tiflis həyatını yazır. Tiflis insanlarını yazır, Tiflisdəki ailələrin durumu, qonşuluq münasibətləri, insanların ümumiyyətlə həyat tərzi və eyni zamanda Sovet sisteminin içərisini göstərməyə çalışır. Buradan yazıcı çıxış edərək böyük Sovet türmə sistemini tamamen detallarına qədər göstərir. Ondan sonraki isə post-Sovet deməli dövründəki Gürcüstanı, yeni Gürcüstanı, artıq demokratikləşməyə addım atan Gürcüstanı göstərir. Çox gözəl yazıb bu roman. Mən Sovet, post-Sovet dövründə ümumiyyətlə Sovet ölkələri arasında oxuduğum ən maraqlı kitablardan biridir. Və tövsiyə edərdim ki, xüsusən bunu ədəbiyyatla maraqlanan insanlar bu kitabı oxusun. Mütləq bu kitabı oxuyun. Oxuyanlar, əgər oxuyublarsa, öz rəylərini yazsınlar. Ən yaxşı rəy yazan insana qanun nəşriyyatı istədiyi yeni bir kitabı hədiyə edəcək.